بشر من الحيوانات والطيور إذا ماتوا أين تذهب أرواحهم؟ İnsanlardan başqa, bəşərdən başqa ruh sahibi olanların, heyvanların, quşların öldükləri zaman canları, ruhları hara gedir? Ölüm mələyi mi alır, yoxsa əmmələri yəhdüthü ləhə bilzab, yəni baş verən nədir də burada? Cavab belədir ki, Allah Teala xəbər verir ki, ölüm mələyi Adəm övladının canını alır. Səcdə surəsində qul yetevaffəkum mələkul məvti ləzi vukkilə bikum thumma ilə rabbikum turcaun. De ki, sizə müvəkkəl oluna ölüm mələyi sizin canınızı alacaqdır. Sonra Rəbbinizə tərəf qaytarılacaqsınız. Və o ki, qaldı heyvanların, malqaranın və quşların ruhlarına gəldikdə isə və bu barədə nas gəlməmiş, nə kitabdan, nə də səhih sünnədən bildiyimizə görə. Və innəmə və rəfi dəlb hədithun lə yəssəh. Səhih olmayan bir hədis var bu barədə. Necə ki, o qeyl rəvayət etmişdi zəiflər içərisində. Əcəl və həm kulluha minəl qaml vəl bəraqit vəl cəral vəl xeyl vəl biqal kulluha vəl bəqar və qeydəlik əcəlluha fit təsbih. Deyib, bunların malqaradır, bitdi, çəyirtkədir, atdı, qatırdı, inəkdir, bunların hamısının əcəlili təsbihlədir, təsbihdədir. Fəidə inqada təsbihuha, onların təsbih, yəni zikri qurtardısa, Allah təala onların ruhlarını alır. Və leysə ilə mələkül məvt min dəlikə şey, bunların heç birində ölüm mələyinə aid bir şey yoxdur. Şeyx Alban Rəhməl deyir ki, bu zəif, daifədə bu qondarmadır. Və ilm əhlindən bəziləri demişlər ki, İnnə mələkül məvt huvəlləri yəqbidu arvahəl cəmi. Hamısının canını alan ölüm mələyidir. Və qalə bəzuhum, bəziləri isə deyir ki, İnnə Allah yetəvaffəhə bi nəfsi. Allah təala özü canını alır. Onların həyatını yoxa çıxardır. Və İbn Hüseymin rahimehullah bu barədə araşdırmanı təkəllüf hesab etmişdir. Təkəllüf nədir? Belə deyək ki, insan özünü çətinə salması və yaxud da xırdaçılıq. Bu barədə soruşulanda Həl mələkül məvti müvəkkəlin bi qabdı ərvahil həyvanət ölüm mələyi heyvanların canını almaqla müvəkkəldirmi? Şeyx cavab verir. Mə rəyyükə idə qult İnnə mələkəl məvti müvəkkəlun بقبض ارواح الحيوان او غير موكل ما الفائده من هذا desən rəyin nədir əgər məsələn desəm ki ölüm mələyi canını alır heyvanlar və yaxud da ölüm mələyi buna müvəkkəl deyil bundan deyil, fayda nədir hal sələ sahabətu anhu rasulullah sallallahu əleyhi və səlləm sahabelər bu sualı peyğəmbərə verdilər mi deyə hansı ki onlar bizdən daha hərisidir elm öyrənməyə Və Rasul əqdər minə aləl-cəb. Peyğəmbər s.ə.vələ bizdən də daha qadir idi cavab verməyə. Və məzəlikə məsə. Bununla yanaşıdı, onlar bu sualı verməyiblər. Allah Teala buyurur, İnnəmə yətəvəffəkum mələkul məvti ləzi buqqələbikum. Sizin canınızı sizə müvəkkəl olan ölüm mələyə alır. Müvəkkəlun biqabdu arvahi bəni Ədəm. Onlar Adəm evladının canlarını alma müvəkkəldir. Əmmə qeyr arvahi bəni Ədəm ləm yəthbu. Bundan başqası haqqında sabit olmuyor. Allahu ələm. Doğrusu Allah bilir. Və ləkindən əhəmü şeyin fi cavabı hədə sual. Lakin bu sualda daha mühüm onun tərəfi harasıdır. Ənəl insanla yatanatan. Yəni, insan gərək xırdaçılığa getməsin. Dərinə getməsin. Peyğəmbər salsan buyur, hələkəl mutanatdiyun. Yəni, xırdaçılar, qazıyanlar, yəni, dərinə gedənlər həlak oldular. Fələ təsən şey leysə fihi fəidə. Yəni, fayda olmayan bir şeydir, soruşmadı. Vallahu, ləv kənət fihi fəidə, بعلمنا أن ملك الموت يقبض أرواح الحيوانات الأخرى لبينها الله سبحانه وتعالى. Əgər bunu bilməyimizdə bizim üçün bir fayda var idisa, Allah Teala onu bizə bəyan edərdi. Ya Quranda ya da sünnədə. Və ən Allah yaqbidu, yuqayidu men yəsəlu rəsul və Allah Teala Peyğəmbər s.ə.v-dən soruşacaq bir kimsəni də yönəldərdi. Və lihədə kənə sahabədə yəfrahuna ən yətiyə ərabi minəl bədiyə. Və buna görə sahabələr də sevinirlər ki, çöldə yaşayan bir bədəvi ərəb gəlsin, onların həyə etdiyi bir şeyi Peyğəmbər salsından soruşsun. Əl-həsıl ya əxi əntə və mən yəsmə və qoy ənə təammuq fi hədil umur xata. Yəni, bu kimi məsələləri insanın dərinə getməsi xatadır. Çünki Peyğəmbər salsan buyurur ki, hələ qəl mutanatdiyun, yəni xırdaçılıq edənlər həlak oldular. Mə qalə həmarratən, bir dəfə demədi, üç dəfə dedi. هلك المتنطعون هلك المتنطعون هلك المتنطعون في مثل هذه الامور الغيبيه خذ ما ثبت ودع ما لم يذكر demə bu kimi qeybi məsələlərdə de sabit olanı götür və sabit olmayanı zikr olunmayanı tərk elə və buna görə də deyir ki qardaşlar mən naxuda min məsələ qeyb ma thabata indana qeybi məsələlərdə yəni biz yəni sabit olanı
götürməli və başqası haqqında da susmalıyıq. Ləu kullifnə bihi əv kənə lənə məsləhə fi marifəti ləbəyyənəhullah. Əgər biz mükəlləf olsaydıq və yaxud onun bilinməsində bizə fayda olsaydı, Allah Teala onu bizə bəyan edərdi. Allah Teala Rasuluna deyir ki: "Və ənzəlnə iləykə zikrə litubeyyinə linnəsi mə nuzzilə iləyhi." Biz sənə bu zikri nazil etdik ki, insanlara onlara nazil edəni bəyan edəsən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yəni bizim ehtiyacımız olan hər bir şeyi bizə bəyan etmişdir. Bu Şeyx Müslimin cavabıdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.